Ana ilə balanın buradan qovuşub getməsini izləyərkən Tünzalə xanım ürəyiniz ağrımadı mı Pərvanə üçün? Səmimi. Mənim ürəyim ağrımadı. Mən nabra sevindim ki, o uşaq nənəsindən aralanıb getmədi. Pis baxmadı. Pərvanə. Amma Pərvanə belə ki, mən bir ana xəstə düşüb, Xoşqədəm xanım. O yeganə 5-ci gün buradan gedəndən xəstə düşüb. And olsun Allaha, gerif yoxlaya da bilərsiniz yerində. Əsl ana yeganədir, o xəstə düşüb, Xoşqədəm xanım. Mən nə fikrimi açıqlamayacağım. Yeganə uşağı bura gətirməyənə kimi. Əsl ana siz deyirsiniz, yeganədir də. Niyə gəlib burada yeganəni müdafiə edirsiniz? Gəlsin özü və yaxud da bilirsiniz niyə mənim? Problem var. Bir dəqiqə xahiş edirəm. Siz sanki elə bil ki, onu əvəzlədiniz. Onu, yəni ki, yeganədir öyle mənim də, mən danışıram. Bir, nə ehtiyac var idi o sözlər deməyə? Mən əlinin bibisiyəm. Başa düşdüm də əlinin bibisisiz. Başa düşmədim ki, nətər ki, yeganəni müdafiə edirəm. Yəni, haradadır, o qadın haradadır? Xoşqədəm xanım, əgər uşağın depressiyasından söhbət gedirsə, bəli, ondan söhbət gedirsə, onun aldığı zərbədən söhbət gedirsə, uşaq telefonda səslərə, atılan səslərə qulaq asır. Gördüm, orada bir səs gəlir ki, deyir ki, hə, əlinin anası niyə çıxıb əlini axtarır, o əlinin böyründən keçib gedib, o əliyə baxmıyor. Uşaq iminli ona bax, belə diqqətən qulaq asır. Deyirəm, yeganə xanım, yeganə bacı, onu sil, o uşağa ziyandır. Tez əlimdən alır, o qalıb, elə o vaxtdan qalıb. Uşaq ona hər dəfə qulaq asır, onu ora silmək lazımdır. O, əgər o uşağı aldığı zərbəni nəzərə alsaq, analıq deyirsə, anadırsa, ham ana deyir. Anadırsa, niyə onu səs orada saxlayır, o uşaq ona dəqiqə başı qulaq asır, mənim elimdə. Deyirəm, sil, silmir, niyə? Mənim anam uşaq doğulanda apardı, atdı, mən uşağımın qığılçısını belə eşitmədim. Niyə axtarmadın əlini? Mən sənə heç bir cavab vermirəm. Əli, yeganə, bura gələnəcən. Kim gəlib, mənim qardaşım uşağının talihindən oynayır. Kim bu mənim qardaşım oğluna deyir, sayı ev gecən, özü çındırxanada qalır onun. Qaldığı yerdə məlumdur, sən harada qalırsan? Harada qalır? Qardaşım oğluna deyirsə, mən sağa təlixim. Sən mənim qardaşımı yanda yanlaşa bilərsən, amma mənim qardaşım oğluna yer bura bilmərsən. Eləməyən kişilik payına. Sən mənim qardaşımı yanda yanlaşa bilərsən. Eləməyən kişilik payına, sən məhkəmədə cavab bilmərsən. Siqarxanalarda da yaşayırsan, evdə də yox, daxmada yaşayırsan. Get yaşadığın evə bax, ondan sonra gəl əl. Əlin yaşadığı yerə də bax, yaşadığın bir dəqiqə, gəlin mənim insanların yaşadığı yerlərə görə qınamayaq. Qulaq az, çəkilişsiz gedəyin, baxın, harada, harada qalıram. O kişi həyətdə qalıram, mən milyoner deyiləm, villada yaşayam. 170 tanıda kirədə qalıram. Harada qalmalıyım? Niyə axtarmırdın 12 ildə əliyi? Sənin kimi bibi olduğu üçün. Sən də mən saxladım, Bakıda əli də mən saxladım. Xoşqədəm xanım, Xoşqədəm xanım, mən ona heç bir cavab vermirəm. Əli yeganə bura çıxana ki. Sən boyda çıxırdın mənim yanımda. Sən nə cavab verə bilərsən? Getirməz. Ay bu kasıbdır, bunun parası yoxdur. Ay sən nasıl saxlayacaqsın? Sevgi getirir onu mutluluğu. Sevgi. Ev deyil. Para değil. Sevgi getirir. Xoşqədəm xanım, hardadır uşaq, hardadır? Sən niyə onu bunu bırakıp da evi sorguluyorsun ki? Hani Əli hardadır? Əli hardadır indi, Əli? Əli anasının yanında. Anası deyəndə, anası buradadır, deyir anasının yanında, xanım. Nə bilim, mən Tünzalə xanıma inanıram. Başınıza dönüm sizə. Gəlin, bax, ya ekspertlərlə gedək, görün, gecənə qalın. Mən sizə inanıram, Tünzalə. And olsun atamın canına. Bu 12 yaşlı uşağın taliyi həll olunur. Nicatın taliyini yola saldıq və getdi. İndi inşallah ki, Rəfiqə xan bura gəlməyəcək. Nələr gözləyir məni bilmirəm. Amma, Pərvanə, sənin övladın taliyi səndən asılıdır. Məndən asılıdır, mən də heç bir, mən fikrimi açıqlamayacam burada. Yeganədən əli gəlməyənə ki, mən fikrimi açıqlamıram. Əlbəttə, məni başa düşməyən olar, məni qınayan olar, mənə deyərlər, günahkar görən olar. Çox şeydir, hamının fikrini mən normal qəbul edirəm. Amma mən açıqlamıram. Aydındır, bir saniyə.